Bugünkü dünyada uğurun açarı təkcə məhsuldar xidmətlər deyil, onları düzgün formada tanıtmaqdan ibarətdir. Mən Babaxan Məlikli, Paşabankda rəqəmsal marketinq üzrə baş mütəxəssis olaraq çalışıram. 10 ildən artıqdır ki, həm yerli, həm də ki, beynəlxalq layihələrdə rəqəmsal marketinq üzrə təcrübəm var. Mənim güclü tərəfim nəzəriyyəni praktik biliklərlə birləşdirməyimdir. Həm bank sektorunda, həm də ki, digər şirkətlərdə istifadə etdiyim strategiyalar real nəticələr verir. Təlimlərimizdə təkcə bilikləri öyrənməyəcək, həm də təlimdən sonra artıq həmin bilikləri anında istifadə edəcəksiniz. Mənim həyat prinsipim sadədir: davamlı öyrənmək və paylaşmaq. Mən rəqəmsal marketinqi və şəxsi brendinqi yalnız peşəkar alət kimi deyil, həm də insanların həyatına və karyerasına yön göstərən güclü bir vasitə kimi görürəm. Gəlin birlikdə həm şəxsi inkişafımıza, həm də ki, satışlarımızın böyüməsinə töhfə verək. Çünki doğru bilik düzgün zamanda paylaşılarsa, böyük dəyişikliklər yaradır. Bu dəyişikliklərin bir parçası olmaq üçün təlimlərimizə qoşulun.